Gördüğünüz bu ərazi Xaçmaz rayonu Niyazabad çimərliklərdir. Xəzər dənizi sahili Niyazabad kəndi istiqaməti. Xaçmazda Nabran zonası adla olsa da şəhər cəmaatının yəni Xaçmazların ən çox gəldiyi çimərlik, dincəldiyi çimərlik buradır. Ardasa biz çimərliyin məndi çəkilişə başladığım ərazidən Xaçmaz rayonuna, yəni şəhər mərkəzinə gedən yola istiqamət, dəniz sahili kilometrlərlə bax, o cür insanlar öz avtomobillərlə saxlayıb, yol dənizin qırağında ödənişsiz filan dincəlirlər. Hər il mövsümü olaraq belə bisetkalar qurulur. Burada yüngül yeməklər, kebab filan da təqdim edirlər, bisetkalar da. Yəni kim istifadə eləmək istəsə 5 manat, 10 manatdır. Gətirirsən özün tutaq ki, yeməyi filan hamısın. Hello Rəşid müəllim. Gətirirsən yeməyi filan özündən, bax bütün bisetkalarda yeri verirlər, bax hələ gördünüz kebab da pişirilir. Bax Maralba bu tərəfdə sahil boyu həmin istiqamət. İstiqamət göstərdiyim istiqamət qumluqdur. Qəşəng. Bax o istiqamət hamısı qumdur. İnsanlar gedir orada quma yatır. Gəlirlər sonra dənizdə çimirlər. Saat 7-nin yarısıdır. Əslində əsl dincələn vaxt. Biz saat 4-də gəlmişdik. İndi gedirik, adətən 8-də filan 9 yarısı gedirik, amma bugün gedəsi yer var deyə dənizi tez tərklədik. Əla dəniz var idi bugün. Qəşəng su qaynar idi. Bax, maşınların da qədəri yoxdur. Hər 1 metrdən 1 demək olar maşın saxlayıb. Məsafəni də çəkirəm. Görürsünüz nə qədər uzun məsafədə sahil boyu insanlar dincəlirlər. Samavar gətirib qaynadanız, çadırın gətirən, hər cür şərait var. Bu cür setkalarda kebab filan pişirirlər. Tələsmə, buradan keçmək yeri yoxdur. İnsanlar dincəlir. Sür. Hətta bax, kamazla da gələn var. Dənizə, tırla dənizə gələnlər də var. Orada hər kateqoriyada var burada. At arabasıyla da gələnlər var, yaxın kəndlərdən. İnamarkanla da gələnlər var. Bax, bu cür Avtoş 07-dən gələnlər də var. Artıqda deyirəm də bu 3-4 kilometrlik məsafə və 1 metrdən 1 2 metrdən 1 maşın hesablasa yəni ki dincələnlərin sayı tək bu Niyazabad çimərliyində 10 minlərləndir. Artıq dənizə girişə çatırıq. Mən pauza verdim ki, videom çox uzun olacaq. Yəni çəkməkdən də məqsədim odur ki, göstərim ki, böyük əksəriyyət elə bu cür sahil boyu çimərliklərdə dincəlir. Yəni Nabrana filan getmir də. Xaçmazda belə çimərliklərin sayı onlarladır. Hər bütün sahil
sahilde olan bütün büyük yaşayış mentegelerinde bu cür çimerlikler var. Buradan artık gidirik kaçmaza. Bura başlangıcıdır. Hamısı kaçmazdan gelir buradan. Çayın qırağından yol keçir ve buradan başlayır. Arsa yenə deyirəm də 4-5 kilometr məsafədə insanlar dincəlirlər. İnsanlar da bak saat 6'dı, 7'di. İstirahate gelenlerle ardı arası kesilmiş. Hamısı maşından gelirler. Bazıları da taksilerdi. Burada getirip koyurlar. Yatırtma, mahkem sür. İzinden sür. Taksiler gündüz getirip koyurlar. Akşam da gelirler, götürüp aparırlar. Üstelik biraz qumluqdur, batır maşınlar bayaq. Jigullar. Videomuzu burada yekunlaşdıraq.